O bəzi yeçə-yeçə oğlanlar var ha burada like xətrinə. 3 gündür fırladırsınız o şəhid videosunu. 3 gündür fırladırsınız. Mən şəhid təqdir eləmişəm orada şəhid videosu fırladırsınız. Demişəm andıra qalsın piləkənləri. Dinmədiyi də çıxırsınız adamın başına. Sizi qədər yuxarılar bilmir də mən orada nəyi demişəm. Lazım olsa mənə lazımı işi, tədbiri görərdilər, lazımı da cəza eləyərdilər. Başa düşürsünüz sizə qalmayıb mənim ağzımı payım vermək, məni cəzalandırmaq. O sizə qalmayıb TikTokda video çəkib paylaşmaq. Özünüz elə aparsınız, elə bir səhvsiz bir insansız, ağ çağızsız elə bil. Ayıb deyə Azərbaycanlıyıq. Dəstək durmaqdan ki, gedib uşağına baxır, evladına baxır. O, mənim pozğunluğumu görmüşsünüz burada. Artıq hərəkətimi görmüşsünüz. Jetona şirə çıxdığımı görmüşsünüz mənim burada. Gedib elələri niyə sürümürsünüz ki? Min dənə səhvləri var. Renka meçidi söydü, niyə heç nə demədiniz? Niyə heç nə, niyə düşmədiniz üstünə? Renka meçidi söyüb qazi məndən onun ev adresini soruşur. Nə olsun ki, qazi sən? Sənə kim o haqqı verir ki, ona zəng edib mənim ev adresimi soruşursan? Niyə sözün düzün deyəndə xətir bizə dəyir? Hə? Mən düzün danışan adamam, ona görə həmişə mənim başım ağrıyır. Qazi sən başımın tadısan. Sən gedib Telegramda uşağının gözünün qabağında onunla bununla qayrışana və səs atırsan. Ayı bu deyil. Azərbaycan nə günə qalıb gör. Telegram